Bəli, hazırda deməli Türkiyə Silahlı Qüvvələrinə məxsus rehli texnikalar artıq Tələbət ərazisinə daxil olmaq üçün Akçakale ərazisindən keçir. Türkiyənin uzun müddətdir hazırlaşdığı Barış Pınarı hərəkatı nəhayət ki başladı. Toplar Akçakale ilə sərhəddə yerləşən PKK terror təşkilatının sığınacaqları, silah anbarları və mövqelərinin olduğu Tel Aviv-ə yönəldi. Bəli, hazırda gördüyünüz o yaşayış məntəqəsi Akçakale-dir. Türkiyənin Şanlıurfa deməli rayonunun ərazisinə daxil olan bir yaşayış məntəqəsidir ki, bu yaşayış məntəqəsi də Türkiyə-Suriyə sərhəddinin 0-cı nöqtəsi hesab olunur. Nəyə görə? Çünki məndən solda gördüyünüz bax həmin o ərazi isə Suriyanın ərazisidir və Rakka şəhərinin deməli inzibati ərazisi sayılan Tel Abaddır. Onu da vurğulayım ki, deməli bir neçə həftədir artıq bu istiqamətdə zirehli texnikaların cəmləşməsi prosesi gedirdi. Barış Pınara adlı hərbi əməliyyatlara hazırlaşırdı ki, Türkiyədə artıq bu gündən, bu saatdan etibarən bu hərbi əməliyyatlara da start verilib. İndiyə qədər 3 hərbi əməliyyat keçirib Türkiyə və bu da yəqin ki, sonuncu əməliyyat olacaq. Amma hər halda bu hərbi əməliyyatların nə dərəcədə uğurlu keçəcəyindən asılı olan bir mərhələdir. Onu da qeyd edim ki, Akçakale 0 nöqtə hesab olunduğundan və ümumiyyətlə Suriyanın, deməli bu yaşayış məntəqəsi Rakka şəhərinin inzibati ərazi vadiliyi sayılan deməli ərazidə PKK yönümlü və PKK terror təşkilatının üzvləri çoxluq təşkil edir ki, məhz Türkiyədə həmin bu ərazini bütün terror təşkilatının üzvlərindən təmizləməklə təhlükəsiz bölgə yaratmaq istəyir. Bu təhlükəsiz bölgənin dərinliyi isə 30 kilometr olacaq. İlkin mərhələdə 15-30 kilometr arasında hələ ki razılıq əldə olunub və ərazi tamamilə təmizləndikdən sonra artıq təhlükəsiz bölgə yaradılacaq ki, bu təhlükəsiz bölgənin yaradılmasında da məqsəd ondan ibarətdir ki, 4 milyona yaxın Suriyalının, hansı ki Türkiyədə miqrant həyatı yaşayırlar, onların deməli yarı hissəsini heç olmasa həmin əraziyə köçürtmək və bir növ onların həmin bu ərazidə təhlükəsiz yaşayışını təmin etməkdir əsas məqsəd. Toplar əraziləri atəşə tutduğu vaxtda zirehli texnikalar Tel Aviv istiqamətinə doğru irəlilədi. Aralarında Suriyalı miqrantların da olduğu insanlar döyüş ərazisinə hərbi texnikalar alqışlar və dualarla yola saldı. Hərbi əməliyyatların keçirildiyi əraziyə 2 kilometrə qədər uzaqlıqda yerləşən Akçakale-də isə sakitlikdir. Ara sıra səs gücləndiricilər vasitəsilə elanlar verilir. Terör örgütlərinə qarşı yapılan hər türlü operasiyonun yanındayız. Tüm gücümüzlə devlet ve ordumuzun arkasındayız. Açıq ərazilərdə gəzmək tövsiyə edilmir. Sakinlər evlərinə daxil olur və övladlarını açıq ərazilərdən gələn təhlükədən qorumağa çalışırlar. Gün batır, gecə daha gərgin olacaq. Çünki hava qüvvələrinin zərbələrindən sonra quru qoşunlara əraziyə daxil olacaq. Hava dəstəkli hərbi əməliyyatların başlamasından bir neçə saat sonra quru qoşunları Tələbiyyədə daxil olur. Dünyanın aparıcı mediaları hadisələrin gedişatını elə birbaşa yerindən işıqlandırır. Bəli, hərbi əməliyyatların
ilk günü Akçakale'de gece saat 12 ve nispi sakinlikti. Belediye ki ara sıra ateş sesleri işitilir. Onda vurguluyum ki Akçakale'nin əhalisinin sayı 105 minden çoktu ve Suriye ile sərhət olduğundan Suriye'de müharibə başladıktan sonra Suriyalı qaçqınların daha çok axın etdiyi ərazilərdən biridir ve bugün əməliyyatın başlamasında Suriyalı qaçqınlar da öz desteklerini her cür göstermeye hazır edilir Türkiye Silahlı Qüvvələrinin hərbiçilərinə. Ve gece olmasına bakmayarak hazırda çalışan şəxslər var. Salam. Hoş geldiniz. Aleyküm selam. Necədir vəziyyət hazırda? Vəziyyət işte ilk bombanın patladığı anda biz sınıra yaxındık zaten. Şöyle bir tur atıyorduk sınıra yaxın. Hemen kaçtıklarını gördük zaten. Türkiye'nin kararlılığını gördüler ve kaçmaya başladılar. Biz de Türk ordusunun yanındayız, arkasındayız. Onlara duacıyız. Allah ordumuzu başımızdan eksik etmesin, devletimize zeval vermesin. Suriyalılar çoktur burada. Burada Suriyeliler çok, evet. İşte bir an önce şuranın tampon bölgenin temizlenmesi ve güvenli bölge oluşturulması için Türk askerinin yanındayız. Hem onlar rahatlayacak hem biz rahatlayacağız bir nebze. Gecenin sakitliğini ara sıra yakın arazilere indirilen hava zərbələrinin sesi bozur. Əməliyyatdan uğurla geri dönen hərbiçilərin bir qismi sakinlər tərəfindən alqışlarla qarşılanır. Şu anda çok mutluyuz. Aynı zamanda biraz da tedirginiz. Bildiğiniz üzere yani ne kadar da lehimize olan bir durum olsa da şu anda nihayetinde hemen yanı başımızda bir savaş durumu söz konusu. Bu nedenle mutluluğumuzu zaten ifade ediyoruz. Ama bilindiği üzere de tedbirli olmamız lazım, temkinli olmamız lazım. Esasında bu aşamada burada böyle kalabalık bir şekilde bulunmamız da doğru, çok doğru değil. İnsanların şu anda kendini daha güvenli yerlere koyması lazım, güvenli yerlerde durması lazım. İnşallah askerimiz zaferle dönecek. Muhtemelen öyle olacaktır. Allah onlara yar ve yardımcı olsun. Buradaki insanlarımız da bu terör belasından korusun. Ne hissedirsiniz? Bak askerleriniz döndü. Şu anda inanın ki çok mutluyuz. Buradan Türk halkı Akçakale askerlerle beraber uyumayacaktır. Sabaha kadar biz askerlerimizle savaşmaya hazırız. Bunu herkes bilsin. Başkomutan emir verdi. Akçakale kadını, çocuğu, herkes savaşa hazırdır. Biz ölümüne buradayız. Biz kaçmıyoruz. Bir yere gitmiyoruz. Bu Barış Pınarı Hərəkatının birinci günündə yaşananlarıydı. Real TV Türkiye-Suriye sərhədində real vəziyyəti izləməkdə davam edir.